بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، وصلى الله وسلم وبارك على عبده ورسوله محمد وعلى آله وصحبه أجمعين. أما بعد، Peygamberimiz Muhammed sallallahu aleyhi ve sellem hakkında muhtasar bilgi. Peygamberimizin adı Muhammed ibn Abdullah ibn Abdülmuttalib el-Kureşi el-Haşimi. Peygamberimiz sallallahu aleyhi ve sellem miladi tarihlə 571-ci ildə Məkkə şəhərində doğulub. Yetim böyüyüb. O mənada ki, anasının bətnində olarkən atası vəfat edib. Peygamberimiz sallallahu aleyhi ve sellem ummi idi. Yəni, yazıb oxumağı bilmirdi. Heç vaxt bir kitab belə oxumamışdı, nə də bir sətir belə yazmamışdı. Heç vaxt şeir deməyib. İffətli və şərəfli böyüyüb. Sadiq və əmanətli kimi tanınmışdı. Ədəbi ən yüksək idi, ən yüksək ədəb sahibi idi. Hətta öz qövmü ona nübuvətdən qabaq əmin ləqəbini vermişdi. Allah təbarəkə və təala ona 40 yaşında peyğəmbərlik vermiş və o 63 yaşında vəfat etmişdi. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm insanların içərisində ən əxlaqlısı, ədəbi ən üstün olanı idi. İnsanların ən həlimi, ən səxavətlisi, ən təvazökar olanı və ən adili idi. O qədər təvazökar idi ki, hətta öz ayaqqablarını özü təmir edər və öz paltarını özü düzəldərdi. Ev işlərində öz əhlinə yardım edərdi. İnsanların içərisində ən həyalısı idi. Hər kəsin dəvətinə icabət edərdi. Hər kəsdən hədiyə qəbul edirdi. Hədiyənin az və çoxluğuna, miqdarına baxmazdı. Hədiyənin əvəzini verərdi. Qəzəblənəndə Rəbbinə görə qəzəblənər və öz nəfsinə görə qəzəblənməzdi. Xəstələri ziyarət edərdi. Yol gedəndə tək gedərdi. Heç bir mühafizəçi götürməzdi. Nə tapırdısa, onu da geyinirdi. Yeməyə nə verirdilərsə, onu da yeyirdi. Heç vaxt yeməyi pisləməzdi. Fəqirlərlə oturar və miskinlərlə yiyərdi. Qohumlarını ziyarət edərdi. Üzr istəyənlərin üzrünü qəbul edərdi. Səhv edənləri əff edərdi. Zarafat edərdi, lakin zarafatında yalan olmazdı. Gülərdi, lakin qəhqəhə ilə gülməzdi. Heç vaxt miskini alçatmazdı. Sərt qəlbli deyildi. Hər kim yanına ehtiyac üçün gəlirdisə, ehtiyacını ödəyərdi. Asanlığı sevər və çətinliyi bəyənməzdi. Qarşılaşdığı insanla birinci olaraq özü salamlaşar və əllə özü salam verər və əllə görüşərdi. Əllərini çəkməzdi, hətta qarşı tərəf əllərini salmayınca. Məclis qurtarmayınca məclisi tərk etməzdi. Məclisdə səhabələrindən fərqlənməzdi. Evinə daxil olana ikram edərdi. Kiminlə danışardısa, üzünü ona tərəf çevirər və təbəssüm edərdi. Onu kim tanıyırdısa, ona ən sevimli biri olurdu. Xülasə, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm insanları ən yaxşı tanıyan və insanlara ən xeyirli və ən faydalı olan bir insan idi. Bəşəriyyətin içərisində nə qədər axtarsan, bu kimi xeyirli sifətləri özündə cəm edən, bunu kimi Peyğəmbərimiz Muhammed sallallahu aleyhi və səlləm kimi insan tapmarsan, Peyğəmbərimiz Muhammed sallallahu aleyhi və səlləm Allah təbarəkə və təaləyə ən sevimli insan idi. Və bununla kifayətlənirəm və sonda Allah təbarəkə və təalə istəyirəm ki, bizi Peyğəmbərimizin sünnəsinə tabi olanlardan etsin. Və sallallahu və səlləmə və barək alə abdihi və rasulihi Muhammed.